Mən özüm zəng gəlin dedim ki, mənim uşağımı falan yerə qoymuşam. Mən istəməm də Ağcabədi səpətini yarmağına. Ağcabədi rayonunda küçəyə atılan yeni doğulan körpənin anası tapılıb. Aparılan araşdırmalar zamanı körpənin anasının Bərdə sakini Vüsalə Fərzəliyeva olduğu müəyyən edilib. 4 övladı olan ana uşağını atmasına səbəb kimi maddi vəziyyətinin aşağı olmasını və övladını saxlaya bilməməsini deyib. Yolda olub, dərman atmışam, uşağımda yarım çıxılıbdır. Mən də elə bilim ki, yəni, istedim ki, başına çək, yəni, olmasın, istəmirdim uşağı o bütün uşaqlara görə, həm o bütün uşağını yaralı olduğuna görə. Yəni, bu da qaldı da, şükür, inançlı da qaldı. Təzə boşanmışam. Bəs uşaqlarınız kimin yanında qaldı? Birini təzə getirib qoymuşam, büyünlərin. Atasının yanına qoymuşam. Yeni doğulan uşaq Bərdə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Həkimlər uşağın vəziyyətinin yaxşı olduğunu bildirirlər. Uşağı gətirib qoymuşam. Üzüm 3 gün qalmışam uşağın yanında. 3-4 gün, 2 gün qaldım. Sonra gətirib qoydum Bərdə xəstəxanasına ki, yəni uşaq yarım çıxdı, qoy belə normal hala düşsün, verə gözünə. Eyni zamanda Baş Prokurorluq tərəfindən ana və övladı nəzarətdə saxlanılaraq sosial təhlükə vəziyyətinin aydınlaşdırılması, valideynlik hüquqlarının məhdudlaşdırılması üçün əsasların olub-olmamasının müəyyən edilməsi məqsədi ilə Bərdə rayon icra hakimiyyəti yanında qəyyumluq və himayəçilik komissiyasına müraciət edilib. Qeyd edək ki, iyulun 22-sində Ağcabədi rayonu Hindar qəsəbəsinin ərazisində yerləşən Şəhidlər xiyabanının qarşısında selofan torbada yeni doğulan körpə tapılıb. Onun səhhətinin normal olması müəyyən edilib.